İyunun 10-undan etibarən Azərbaycanda ibadət yerlərinin açılmasına qərar verilib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində bildirilib. Qeyd edilib ki, ibadət yerlərinin açılması müvafiq məhdudiyyətlər nəzərə alınmaqla həyata keçiriləcək. Belə ki, karantin rejiminin tələblərinə uyğun olaraq, insanlar maska, ara məsafəsi və say hədlərində tətbiq edilən qaydalara uyğun olaraq, məscidlərə və digər ibadət yerlərini ziyaret edə biləcəklər. Məscidlərin açılması, təbii ki, bu dindarlar, inanclı insanları bütün, əlbəttə ki, inanclı və qeyri-inancıları sevindirir. Ona görə ki, məscid insanların hər zaman birləşən bir nöqtədir, insanların dua edilən bir yerdir. Əslində, bir vəhdət var burada. Yəni, məscid inanc deməkdir və dini əsasların, o belə deyək, qaynaqlarından biri də məsciddir. Şükürlər olsun Allah'a, operativ qərargahında bir neçə qərarlardan da sonra bu məscidin açılması da təqdirə layiqdir. Məscid düşünəndə ancaq insanların namaz, ibadət bir araya gəlməsi nəzərdə tutulur. Allah qismət eləsin, bir daha vurğulamaq istəyirəm ki, inşallah bu məscid ara məsafə olmaqlıqla, sosial məsafəyə riayət etmək şərti ilə bütün bu qaydalara əməl olunacaq. O gigiyenik məsələlər də təbii ki, öz yerində. Hacı Surxay bildirdi ki, Azərbaycanın 44 günlük zəfəri sayəsində uzun illər işğal altında olan ibadət ocaqlarımızda da azan səsi eşidilməyə başlayıb.